Bugün bəzi hərəkətləri biz əgər mümkünsə elə məşqçimiz və idmançımızla bu stüdyoda göstərək. Nazim müəllim və Aysuman təqdimatında. Mümkünsə və sizin xüsusi geyiminiz var, onu da nümayiş etdirək və tamaşaçılara göstərək. Əgər mümkünsə həmin geyimi... Gənclərimiz üçün elə bir təbliğat olar buradan. Bəlkə bilməyənlər, maraq göstərərlər Kosiki Karatedoya. Burada göstereceği hareketleri zahmet olmasa bir kadar kameraya yakın. Böyle bir koruyucu bir jiletten istifade olunur. Evveler olan kendo, böyle bir idman dövü böyle. Evveler olan kendo idman dövünde olan köyüne geldiğinde ondan istifade edilir. Ama sonra da iller getirdiğince bunu daha da model formasına salıblar ve daha da yüngülleşiblər. Biraz öyle bir taekwondo'da giyinilen jileti oxşuyur biraz. Demek olar ki, bəli, ama ki buna bakmayarak bu çok bərkdir. Bir şey necədir? Daha o kadar bərkdir ki, tam imkan verir zərbləri tam şəkildə çatdırmağa. O da ki, gəlir mütləqdir ki, bəlkə olmalıdır ki, qabrıqası sınmasın. Artıq narahat olmursan da ki, mən vuranda birdən ona... Xeyr, rəqibi tam əmindir ki, yəni bunun heç bir qabrıqası sınmayacaq. Normalde ki, əlcəy olmur ama. Yox, xeyr, əlcəyəsiz olmalıdır. Yəni, Koşikinin bir xüsusiyyəti odur ki, döyüşü sırf reallığa uyğun dairə çeyirlər və Avropa və dünya standartında olan dünya çempionatlarımız hamısı əlcəsiz keçirilir. Yəni, nə varsa ancaq mühafizə olan bir qoruyucu bir fəndlər, deməli, kaskası bir də ki, jiletidir üstündəki. Bunlar da yəqin, kifayət qədər bahalı aksesuarlardır. Mən istəyərdim sizə bir iki dənə fəndli hərəkətləri göstərədik. Bunları haradan alırlar, bizim idmançılar haradan alırlar? Bunları biz əsasən, yəni, o vaxtı... Necə deyirlər, Yaponiyadan şey deyirlər. Xüsusilə, həmin abadanlıq Mitsubishi firması buraxır. Yaponiyanın ən məşğul olan bir Mitsubishi firması buraxır. Və biz yarışlara getirdik. Bugün Bakıda tapmaq mümkündür mü? Bakıda bir çətinliyindir. Bu dəqiqə hal-hazırda Rusiya Federasiyasının özü istehsal edir həmin qoruyucu vasitəci. Biz də ki, həm yaxın olduğunu üçün, həm qiymətdə sərf edir üçün, daha da münasib olduğu üçün daha da rahatdır. Yəni sizə qoşulan idmançılara bunu necə əldə edirlər? Biz federasiya müraciət edirik. Federasiyadakı həmin avadanlığı, həmin klublar üçün sonra sayı qədər götürülür, sifariş verilir və federasiyadan sonra onu əldə etməyə olar. Həm də bu ölçü ilə də balacaların qeyməli fərqli. Yəni onun balaca razmeri var, S razmeri var, M razmeri var, ən yüksək olan XL razmerləri var. İndi bəzi siz bəyək bizdə sual veririz. Əgər qoruyucu, yəni biz üzümüzü və bədənimizi daha çox qoruyursa, demək ki, ayağa zərbə yoxdur burada. Yox, ayağa zərbə, ayağı bir şey necədir, digər növlərində kimi, misal üçün köxşında götürən kimi, biz görürük onlardan heç amunisiya deyilən bir şey yoxdur, yəni jiletlərdən qoruyucu, mühafizəci bir şeylərdən yoxdur. Amma bədəni o qədər nabifqa edirlər ki, bu ayaqlar artıq bəlkə olur. Bizdə də eyni proses fiziki məşqlərdə əzələlər möhkəmlərdir, daş kimi olur. Yəni orada indi bir-iki dənə sizin sualınızı bir-iki dənə fəndləri göstərəcək, hansı icazə verilir. Yəni, orada əl, ayağı da daxil. Buyurun, bəli, ayağı əgər həmin zərbə varsa, bəli, siz bayaq sual verdiniz ki, sistem hal hesabı necə hesablanır? Misal, hər bir əl zərbəsi istəyir korpusu olsun bədənə, istəyir və yaxud başa olsa, bu bir hal verilir. Fərq etməz. Bütün zərbələri icazə verilir korpusu vurmağa, başa da zərbə vurmağa icazə verir. İntensiv bir fərqlə ki, DCA icazə yoxdur başa. İcazə var bədənə vurmaq. Misal üçün, bir rəqib mavaşı yeri ayaq zərbəsi vurursa, biz blok edib, DCA-nı vura bilərik korpusa. Bu artıq bir xaldır. Bəli. Ümumiyyətlə, əl zərbələri istəyir açıq əllərində, məsələn, digər idman növlərindir, Şolakandır, VKF-dir, VUKO-dir və yaxud Qıcırıdır, şitarıdır. Fərqli ondadır ki, bizdə açıq əllərində icazə verir. Bəli, onlarda sırf yumruqdur, bizdə yox. Bizdə məsəl üçün, korpusa diyandı, biz elədik. Blok, zərbə açıq əllərində də vura bilərik. Yəni, bu amin texnikası. Əsr döyüşdür də bu. Bəli. Bunu bizim ilə gənclərimiz bilsə çox yaxşı olur. Çox real döyüşdür, çox rahatdır. Polislərə də yaxşı olar bu. Bəli. Həm də ki,
Fərqi bundadakı digər idman növlərində əvvəllər VKF-də Şotakanda icazə verilə bura soxlar. İndi yığışdırıblar bunlar. Bizdə isə zərbəni vurandan sonra biz yaxında 3 saniyə ərzində zaxvatı eləyib əlindən dartı balivoya və yaxud onu yıxa bilərik. Əgər rəqibi yıxıbsa, yerdə zərbəni korpusa verilirsa, bu bir xaldır. Əgər rəqib yıxılan momentdə yerdə müqavimət göstərirsə və mən zərbəni yendirirəmsə, bu artıq bir xal sayılır. Əgər yox, burası oku attım, rəqibi attım və o yerdə heç bir müqavimət görsənmir və mən yendirirəm 2 dənə zərbəni, artıq bu ipon təmiz qələbə. Yəni, bunu yaponlar bu cür təsvir edirlər ki, yəni, bayırda əgər bir insanı reallıqda atsaq, əgər o təngə nəfəs olubsa, müqavimət göstərə bilmirsə, o tam artıq döyüşün... Biz hətta qaydasız döyüşdə bunu görürük ki, artıq müqavimət göstərə bilmirsə, bəli, aşağıda bəli, olan bax, burada təmiz gələ bilir. Və bəyək siz qeyd ediniz, ayaq zərbləri qeyd elədiniz. Bizdə ayaq zərbləri texnikası bu cür davam edə bilər. Misal üçün, low kick vurdu, zükləri onda hesablanır. Tək bir dənə ayaq zərbəsi vurmaq icazəli deyil. Niyə bu? Hesablanır ki, siz rəqibi qəsdən əzmək istəyirsiniz. Amma döyüş texnikası getdikcə tutaq ki, mən vururam Mayer, dalınca getdim low, 2 dənə zuki, mavaş, onda uca hesablanır. Yəni, həmin ayağa vurulan low kick fəndləri bu artıq zərər sayılmaz. Bu texnikanın bir davamçısı. Xal hesabı ilə təmiz qələbə qazanmaq mümkündür. Bəli. Tutaq ki, bir insan ümumiyyətlə 5 xal cəmi, maksimum 5 xal verilir. Hər bir əl zərbəsində 1 xal, ayaq zərbələrində 2 xal verilir. Misal üçün, mən keçirsəm hərəkətini 1 xal, 2 xal, 3, 5. Bu artıq 5 xal və bunun... Bu artıq təmiz qələbədir. Yox, əgər müdavimət olaraq mən 2 dəfə dalbalığa geçsəm və rəqib heç bir müqavilə görsədməsəm, misal üçün, mən vırıram, Asman. Mən gedirəm üstünə, rəqib sadəcə qaçır və hər bir, heç bir müqavimət görsənmir. Və 2 dəfə həmin hücuma geçsən, artıq sayılır ki, o insan artıq döyüşü təhvil verdi. Və qələbəni verirlər, hücumu, daimi hücuma gedən və xal götürən bir şəxsin. Və bunun bir nüsxəti odur ki, qələbə tək xal hesabı ilə yox, nakaut edə düşə bilər. Misal üçün, bir insan istər jileti olsun, yəni, jileti tutaq ki, o qədər bəşdir, ona görə imkan verir zərbəyə vurmaq. Ola bilsin ki, zərbə vurduqca rəqib təngə nəfəs olsun, ona deyilən knockdown. Yəni, 5 saniyə qədər o insan durub, düzəlib, stoykada hazır olmasa, artıq qələbədir.